Dövlət başçısının müvafiq fərmanın icrası məqsədi ilə Səhiyyə Nazirliyi tərəfindən zəuri addımlar atılır. Əsas məqsədlərdən biri səhiyyə sisteminin maliyyə dayanıqlığını və vətəndaşların keyfiyyətli tibbi xidmətlərinə əlçatanlığını təmin etməkdir. Bu məsələ ilə əlaqədar səhiyyənin transformasiyası mərkəzinin işçi qrupu mütəmadi olaraq beynəlxalq təcrübəyə müraciət edir. Səhiyyə Nazirliyinin dəvəti ilə tanınmış Şekspiər Francesco Paolucci Azərbaycanə gəlib. Səfər çərçivəsində ölkəmizin səhiyyə sahəsində çalışan mütəxəssisləri ilə həftəlik təlimlər təşkil olunub. Səhiyyənin transformasiyası və səmərəli maliyyələşdirilməsi mövzusunda məruzə ilə çıxış edən italyalı professor müxtəlif istiqamətlərdə dünya təcrübələrini təlim iştirakçıları ilə bölüşüb. Bu gün ərzində biz özündə müxtəlif təcrübələri əks etdirən praktiki təlimlər keçəcəyik. Qlobalaşan dünyada müxtəlif ölkələrdə baş verən iqtisadi dəyişikliklərə toxunacağıq. Ümumiyyətlə bu sahəyə hansı yenilikləri gətirə bilərik, bunu müzakirə edəcəyik. Ümid edirəm ki, məhsudlar bir görüş olacaq.